أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Çevrenizdeki bedevilerden ve Medine ehalisi arasında münafıklar var. Onlar ikiyüzlülükte inatkarlık gösterir. Sen ise onları tanımırsan. Biz ki onları tanıyırız. Biz onlara iki dəfə işgəncə verəcəyik. Sonra isə böyük bir əzaba qaytarılacaqlar. Mədinə əhalisinə və onların ətrafındakı bədəvilərə döyüşdə Allahın elçisindən geri qalmaq, onun canından öncə öz canlarının hayinə qalmaq yaraşmaz. Çünki Allah yolunda onlara üz verən elə bir susuzluq, yorğunluq və aclıq, kafirləri qəzəbləndirən elə bir atılmış addım, düşmən üzərində qazanılan elə bir uğur yoxdur ki, bunların müqabilində onlara yaxşı bir əməl yazılmasın. Həqiqətən Allah yaxşı iş görənlərin mükafatını puç etməz. Əgər ikiyüzlülər, qəlbi xəstə olanlar, və şəhərdə qara yaxma şayələr yayanlar öz yaramaz əməllərinə son qoymasalar, səni onlara qarşı çıxmağa çağırarıq. Sonra onlar orada artıq səninlə ancaq qısa bir müddət ərzində qonşuluq edər və onlar, əgər biz Mədiniyə qayıtsaq, ən qüdrətlilər, ən alçaqları mütləq oradan çıxardacaqlar deyirlər. Halbuki qüdrət, yalnız Allaha, onun elçisinə və möminlərə məxsusdur. Lakin bunu münafıqlar bilmirlər.